Azərbaycan Prezidenti yanında Əfv Məsələləri Komissiyasında 800-dən artıq müraciətə baxılıb və müraciətlərlə bağlı tövsiyə xarakterli qərarlar qəbul edilib. Bu barədə Reala Əfv Komissiyasının üzvü Əli Məmməd Nuriyev məlumat verdi. Əfv Komissiyası haqqında əsasnamə görə, eyni zamanda Azərbaycan Respublikası Konstitusiyasına görə əfv etmək ölkə başçısına prezidentin müstəsnə konstitusion səlahiyyətidir. Son və qəti qərarı prezident tərəfindən verilir. Biz istisna etmirik ki, Novruz bayramı ərəfəsində əfv sərəncamı ola bilər. Amma iclaslar davam edir. Hələ ki, biz bütün müraciətlərə baxıb yekunlaşdırmamışıq. İstər bu həftə, istərsə də gələn həftənin əvvəlində əfv komissiyasının iclasları gözlənilir. Və əfv komissiyasının iclasları başa çatandan sonra artıq yekun bütün qərarlar Sənat prezidentə təqdim olunacaqdır. Ki, Sənat prezidenti son və qəti qərarını qəbul edəcəkdir. Müxtəlifdir burada müraciətlər. Amma bütün müraciətlər hər tərəfli və obyektiv dərin bir araşdırma, müzakirələr aparılır. Komissiya üzvü onda bildirdi ki, ilk dəfə olaraq bu dəfəki iclaslarda ombudsman da iştirak edir və bu da öz növbəsində müzakirələrin daha geniş platformada aparılmasına imkan yaradır.